Cəlilabad rayonunun müxtəlif kəndlərində bir vaxtlar neft aşkarlanaraq quyular qazılsa da, hələ ki, buradakı qara qızıl emal olunmur. Rayon ərazisində geoloji kəşfiyyat işləri çərçivəsində 3 müxtəlif quyu qazılsa da, onlardan yalnız birində neft aşkar edilib. Cəlilabadın Cəlairi kəndində istismara hazır olan bu neft quyusu ötən əsrin 40-cı illərində qazılıb. Kənd sakinləri deyir ki, ərazidə qazma işləri yekunlaşdıqdan sonra quyunun ağzı qapadılıb. Lakin sözü gedən quyudan il boyu xam neft çıxaraq ətrafa axır. Yerli sakinlər buradakı neftdən texnikaların yağlanmasında, eləcə də təsərrüfatlarda zərərvericilərə qarşı istifadə edirlər. Sürət qutusuna bunu qaynadıb tökürlər. Sonra o kiçik sefli traktorların o katoklar deyirlər. Onları qaynadıb tökürlər, istifadə edirlər. Bundan malqaranın, məsələn, gənəsinin uzaqlaşması üçün istifadə olunur. Xam neftə bəzi kənd sakinləri müəyyən qatqılar əlavə etməklə ondan yanacaq kimi də istifadə edirlər. Bunu yığırlar, süzürlər. 10 litrinə 20 litr sələrka qatırlar, istifadə edirlər. Cəlilabadın Cəlair kəndi ilə yanaşı, Ağdaş və Boyxanlı kəndlərində də istismara hazır vəziyyətdə olan neft quyuları var. Məhəmməd Rzayev, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.